Salam, hər vaxtınız xeyir. Burada altılı koordinat sistemində biz mövqeyi təyin etmə məsələsinə baxacağıq. Belə məsələlərdə diqqət edəcəyimiz məqam nədir? Baxın, burada aşağıda bir üfüqi sürətdə rəqəmlər qeyd olunub. Bir də şaquli istiqamətdə rəqəmlər qeyd olunub. Deməli, biz hər hansı bir məntəqənin altılı koordinat sistemində koordinatlarını təyin edərkən ilk əvvəl baxın, bu kvadratın böyük kvadrat içərisindəki koordinatını təyin edirik. Sonra ortadakı mərkəz hissədə göy rənglə verilən koordinatını isə baxın, bu kvadrat içərisindəki mövqeyini təyin edəcəyik. İlk əvvəl baxırıq bu kvadratın böyük kvadrat içərisində koordinatını təyin etməyə. Burada biz həmən kvadratın sol künc nöqtəsini götürəcəyik. Həm üfüqi surətdə, həm də şaquli surətdə. Baxın, buranı götürməliyik biz. Üfüqi surətdə baxdıqda görürük ki, buradan belə bir xətt çəksəm, 16-ya gəlir, düşür. 16, buradan yazıram. Bir dəfə də şaquli istiqamətdə xətti çəkirəm, gəlir, çıxır 42-yə. Aralı yazıram bir qədər, ehtiyac olacaq məsafə. Sonra yaxınlaşdırdıqda, baxın, bu kvadrat içərisində də kiçik kvadratın, baxın, bunun mövqeyini təyin etməliyik. Yenə sol küncünü götürürük. Baxın, bir belə xətt çəkirik. Bir dəfə də şaquli istiqamətdə belə şəkil xətt çəkirik. Baxdıqda görürük ki, sol aşağı küncü, baxın, bu küncü 1, 2-ciyə düşür. Buradan yazıram 2. Sol şaquli istiqamətdə isə baxın 1, 2, 3-cüyə düşür. Buradan da sonda da yazıram 3. Deməli, bu məsələdə altılı koordinat sistemində X məntəqəsinin koordinatları 16, 24, 23 olur. Cavabımız olur E variantı.